Orxan bəy, bax elə sizin də dediyiniz kimi, Paşinyan bugün həm də Azərbaycanı güya Ermənistana qarşı yeni təxribat hazırlamaqda da ittiham etdi. Biz bilirik ki, istər 44 günlük müharibə, istərsə də sizin qeyd etdiyiniz kimi bundan sonraki hadisələr, toqquşmalar, hərbi toqquşmalar məhz Ermənistanın təxribatı səbəbindən baş verir. İndi təxminən ssenari belə olacaqmı? Ermənistan növbəti dəfə təxribat törədəcək, Azərbaycan yenə buna sərt cavab verəcək və Paşinyan çıxıb dünyaya deyəcək ki, mən demişdim ki, Azərbaycan Ermənistana qarşı təxribat hazırlayır. Danışıqlarda dinamika olmayanda, konstruktivlik itəndə, stagnasiya müşahidə olunanda, sərhəddəki istənilən provokasiya qarşı Azərbaycanın atacağı addım çox sərt olacaq. Bu addım o deməkdir ki, biz onların nöqtələrini zərbə endirəcəyik, müəyyən ərazilər bizim nəzarətimizə keçəcək və sizin dediyiniz kimi ondan sonra Nikol Paşinyan deyəcək ki, mən xəbərdarlıq etmişdim, görürsünüz nə baş verir. Nikol Paşinyan bütün bunları anlayır və o xüsusi olaraq vurğuluyor ki, Azərbaycan heç vaxt qeyd etməyib ki, Ermənistanın 29,8 min kvadrat kilometrli ərazi çərçivəsində suverenliyi tanıyır. Bəli, Şarl Mişelin bəyanatında bu qeyd olunub, 14 mayda sonra da təsdiqlənibdir. Lakin biz anlamalıyıq ki, bizim hüquqi məsuliyyətimiz nədən ibarətdir? Ermənistan bizim 86,6 min kvadrat kilometre, biz de onların 29,8 min kvadrat kilometre ərazidə ərazi bütövlüyünü tanıyırıq. Amma Ermənistan bizim ərazi bütövlüyümüzü necə tanıyıbdır? Rəqəm ifadə edib, bu bir irəliləyişidir. Lakin tanınma yarımçıq olmalı deyil. Hələ də oradakı olan separatçılara yardım göstərilir. Silahlı birləşmələr oradan çıxarılmayıbdır. Bu yarımçıq tanınmadır. Əgər Ermənistanın bizim ərazi bütövlüyünü münasibətli göstərdiyi yanaşma yarımçıqdırsa, bizim de onların ərazi bütövlüyünə münasibəti göstereceğimiz münasibət yarımçıq olacaq. Ermənilər çox narahatdırlar ki, prosesin sonunda onların ərazisi 29,8 min kvadrat kilometr qalmayacaq. Yəqin ki, elə də olacaq. Bəlkə 29,7 min olacaq. Bizim heç bir bu istiqamətdə hüquqi məsuliyyətimiz yoxdur. Qarşılıqlı olmalıdır bütün proseslər. Nə qədər ki, onlar Qarabağla bağlı addımları atmırlar, şərti sərhəddə bizim atacağımız addımlar çox sərt olacaq. Lakin nəticə nədən ibarət olacaq? Gərginlik artacaq, krizis müəyyən bir həddə çatacaq. Mən həddən sonra isə artıq yerdəki dəyişiklikdən sonra danışıqlarda yeni bir dinamika gələcək. Və o şərtlər Ermənistanın xeyrinə olmayacaq. Ümumiyyətcə bu il, bu sülh müqaviləsini, bax bu şərtlərlə imzalamaq üçün son ildir. 24-cü də şərtlər fərqli olacaq. Azərbaycan nəyisə təklif edəndə, Ermənistan onu qəbul etməyəndə. Azərbaycanın sonraki təklifi daha Ermənistan üçün az imkanlar vəd edir. Əvvəl deyirdik ki, Ağdam-Xankəndi yolu açılsın, bəlkə Laçın yolunda da müəyyən intensifikasiya ola bilər. İndi isə fərqli məsələlər artıq gündəmə çıxır. İnanmıram ki, Ağdam-Xankəndi yolundan ilk yüklərin getməsi Laçın yolundakı intensifikasiya üçün ilkin əsas olacaq. Daha çox şey olmalıdır.